Salam dostlar, kanalımıza xoş gəldiniz. Kanalımıza bildiyiniz kimi kriptovaluta dünyasında baş verən hadisələr haqqında bacardığımız qədər izah etməyə çalışırıq. Əlavə olaraq yeni çıxan proqramlar və platformaları izah edirik. Videomuza başlamadan əvvəl xahiş edərdim ki, kanalımıza abunə olasınız və videomuzu bəyənəsiniz. Bu bəyənməsi birinci məqsəd ondan ibarətdir ki, daha çox insanlara öz fikirlərimizi və düşüncələrimizi çatdıra bilək. İkincisi də dostlar, bilirsiniz ki, YouTube YouTuberlərlə müqavilə bağlayır və onların videolarında müəyyən reklam rolikləri göstərir. Bunun qarşılığında isə həmin video blogerləri mükafatlandırır. Lakin son aylarda YouTube-un şərtləri biraz ağırlaşdırılmışdır və 1000 abunə və il ərzində ən az 4000 saat izlənmə şərti gətirilmişdir. Yeni başlayan YouTuberlər üçün bunu eləmək çox çətindir. Lakin mən bugün sizə izah edəcəm, yeni bir platformada həmin o şərtlər olmadan da artıq ilk bəyənmədən gəlir götürə biləcəyiniz. Deməli, həmin platforma Litecoin adlanır. Litecoin YouTuberlərin hər YouTube üçün mükafatlandırdığı rəqəmsal bir valyutadır. Bu texnologiya ilə artıq video blogerlər pul qazanmaq üçün hər hansı bir reklam və ya cəlb edici reklam agentlikləri ilə müqavilə bağlamadan gəlir götürə bilərlər. Artıq siz məşhur YouTuber və ya bir video blogger olmanıza ehtiyac yoxdur. Əgər hər hansı bir maraqlı bir videonu YouTube kanalında paylaşırsınızsa və dediyim platformaya üzv olmuşsunuzsa, deməli artıq siz gəlir götürməyə başlayırsınız. Dostlar, platformamız Litecoin adlanır. Deməli, videonun açıqlama hissəsində bura necə daxil olacağınız linkini qoyacaq. Proqram rus və ingilis dillərindədir. Amma yenə deyirəm, siz mışqanızı sağ tuşunu gətirib türk dilinə çevirib vurduğu təqdirdə artıq türk dilində də bütün saytı izləyə bilərsiniz. Proqrama qatılmaq hər hansı bir məbləğ tələb edilmir. Proqramda Litecoin nədir, pulların məqsədləri və indiyə qədər statistik olaraq neçə dənə videolar qatılıb və nə qədər gəlir əldə ediblər, hamısı haqqında məlumat toplaya bilərsiniz. Yol xəritəsi də göstərilib, 2018-ci ildən, deməli, bunlar 2020-ci ilə qədər hansı işlər görəcəkləri və hansı proyektlərdə daha da inkişaf etdirəcəkləri göstərilib. Komandada bu şəxslərdən ibarətdir. Gənc bir komandadır, amma işlərini hələli çox gözəl şəkildə aparırlar. Onlara uğurlar hazırlıq. İndi isə proqramı biz necə gəlir götürük, ora keçək. Deməli, bu cüzdan hissəsinə girdiniz təqdirdə qarşınıza belə bir səhifə açılır. Registrasiya və ya əvvəlcə üzv olmuşsa bura qeyd olunursunuz. Deməli, qeydiyyata düşmək üçün bir dənə nickname seçirsiniz, fərqi yoxdur. Əsas odur ki, daha əvvəllə istifadə olunmasın və bir dənə hər hansı bir özünüz kod seçirsiniz. Çalışın, ən az 6 rəqəmli olsun və sonlarında hərflər olsun. Və həmin yazdığımız kodu ikinci dəfə burada təkrar yazırıq və qeydiyyata düş düyməsini basırıq. Burada unutmamasız gərəkən ən vacib şərt odur ki, web sayt sizin nickname və kodu ağında tutmur. Yaxşı olar ki, bunu bir yerə qeyd edəsiniz. Əgər kodunuzu və ya nickname-sizi itirdiniz təqdirdə, ikinci dəfə həmin bu sayta daxil ola bilməyəcəksiniz. Mən daha əvvəlcə bura qeyd olduğum üçün bu sol tərəfə öz nickname-i və kodumu yazıb sayta daxil oluram. Dostlar, hər kəsə belə bir deməli, səhifə verilir saat daxilində. Burada mən nickname yazır, qazandım
coinləri göstərir burada və burada necə istifadə etməyim göstərilir. Deməli, mənim videom hissəsinə daxil olduğumuz təqdirdə mənim bundan əvvəl burada qeyd elədiyim videolar göstərilir və onlara görə aldığım xallar qarşısında işarətlənir. İndi videoların açılmasını gözləyək. Bəli, baxın, mənim videolar açılır. Artıq deməli, mən bu videoları paylaşmışam. YouTube-dakı videolarımı burada da paylaşmışam və qarşılarında aldığım block coin-lər miqdarı göstərilir. Bu video isə harca hələ bir 20 dəqiqə bunlarla paylaşdığım üçün hər hansı bir bəyənmə almamışdır. Burada isə statistik olaraq göstərir ki, mən nə qədər gəlir götürürəm. Dostlar, burada əsas vacib cəhətlərdən bir tanəsi nədir? Hər hansı bir dostunuzu dəvət elədiyiniz zaman, burada referral hissəsinə girdiyiniz zaman, o da bura üzv olduğu təqdirdə onların da öz videolarını paylaşır. Qazanclarından əlavə olaraq 12% şirkət sizi mükafatlandırır. Yəni, deyək ki, sizin bir referral tanışınız var, onun videosu milyonlarca izlənmə baxılır və onun gəlirinin 12% isə əlavə olaraq gələcək. Deməli, siz buradakı linkinizi, referral linkinizi qarşı tərəfə göndərdiniz təqdirdə onlar üzv olarsa 12% buradan gəlir götürürsünüz. Unutmamaq lazımdır ki, burada iki link var. Deməli, birinci link bundan ibarətdir. Kimisə üzv etmək istədiniz təqdirdə burada referral sizə də yazır. Əsas linklərdən bir tanəsi isə bu bizim özümüz üçün mənim videom səhifəsindədir. Baxın, qara ürək şəkli var. Burada da kopya etmə imkanı göstərilir. Deməli, biz bunu burada seçirik. Və YouTube-da paylaşdığımız videoların açıqlama hissəsinə yerləşdiririk. Dostlar, mənim kanalıma gəldiniz. Deməli, bu kanalda mən ən son paylaşdığım videonu deməli, üzərinə vururam. Xatırlayırsınız, bu videonu paylaşdığım zaman qeyd eləmişdim ki, mən artıq buradan gəlir götürməyə başlayıram sizdən söhbət edək də. Bax, bunu nəzərdə tuturdum. Deməli, videomuz açılınca, biz videonun aşağısında video düzənlə hissəsi var, ora daxil oluruq. Deməli, bizim səhifə açılır. Videomuzun açıqlama hissəsinin hər hansı bir yerinə biraz əvvəl kopya etdiyimiz linki yerləşdiririk. Səhifəmiz açıldı dostlar. Deməli, açıqlama hissəsinin mən ən çox ən axırlarına qeyd edirəm ki, videodakı əsas açıqlamalar mane olmasın. Həmin linki bura yapışdırdığımızdır və qeyd edirik. Artıq həmin link bizim videonun açıqlama hissəsində qaldı. Daha sonra həmin videonun özünün linkini götürürük, kopya edirik və deməli dostlar, orada linki kopya etdik və LikeCoin səhifəmizə gəldi. Burada video əlavə et hissəsinə daxil oluruq. Həmin kopyaladığımız linki bura qeyd edirik və əlavə et düyməsini basırıq. Deyək ki, sizin videonuz 30 dəqiqə içində əlavə olunacaq. Yeni videolardırsa 1-2 dəqiqə içində, daha əvvəlki videolardırsa onların əlavə olunması 1-2 dəqiqə vaxtımızı alır. Və gözləyirik. Və videomuz bir müddət sonra bura daxil olacaq. Əsas unutmamamız lazım olan nədir dostlar? Deməli, biz burada nickname və parolamızı yaddan çıxartmamalıyıq. Birinci şərt. İkinci, dəvət etmiş dostlarımızın 12%-ni götürürük və LavaCoin borsasında qazanmış LavaCoin-ləri sata bilərik. Sağ olun dostlar, gələn görüşlərə qədər.